Salam, hər vaxtınız xeyir olsun. Prezident İlham Əliyev gənclərin xarici ölkələrin nüfuzlu ali təhsil müəssisələrində təhsil almalarına dair 2022-2026-cı illər üçün dövlət proqramının təsdiq edilməsi haqqında 2022-ci il 28 fevral tarixli 3163 nömrəli sərəncamda dəyişiklik edilməsi barədə sərəncam imzalayıb. Sərəncamdan sonrakı yenilik və dəyişikliklər barədə danışacağıq. Qonağım Dövlət Proqramı İdarə Etmə Qrupunun rəhbəri Turan Topalovadır. Turan xanım, xoş gördük sizi və qeyd elədiyim kimi sərəncamda yeniliklər var və ona görə istərdim ki, bu sərəncamda dövlət proqramının icrasındakı yeniliklər nədən ibarətdir? O barədə danışaq. Təşəkkür edirəm. Çox sağ olun. Gənclərin xarici ali təhsil məsələlərində təhsil almalarına dair dövlət proqramının ilk olaraq qeyd edərdim ki, müddətinə dəyişiklik edilmişdir. Cənab Prezidentin sərəncamı ilə müddət 2022-28-ci illəri əhatə etməklə 3 təhsil səviyyəsi üzrə, buna qədər bakalavriyat və magistratura təhsil səviyyəsi qəbul var idisə, İndi artıq doktorantura təhsil səviyyəsi üzrə də 2025-ci ildən etibarən qəbul həyata keçiriləcək. Eyni zamanda yeni sərəncama edilmiş dəyişiklik sayda da özün müəyyən qədər dəyişikliyi olmuşdur. Belə ki, tələbələrin sayı, proqrama qəbul olacaq tələbələrin sayı 400-dən 500 nəfərə olaraq qaldırılmışdır. Nəticə etibarilə hər il dövlət proqramına 25%-ə dək bakalavr təhsil səviyyəsi üzrə 20%-ə dək isə doktorantura təhsil səviyyəsi olmaqla ümumilikdə 3 təhsil səviyyəsi üzrə 500 gəncin proqramdan yararlanma imkanı olacaqdır. Ümumiyyətlə, bu iki qəbulun digər illərdəki qəbuldan fərqi nədir? Dövlət proqramı ilə bağlı təbii ki. Təbii ki, bu xoş təsadüf, bu ilə təsadüf etdiyinə görə 500 gəncin 2024-25-ci tədris ili üzrə qəbulu baş tutdu. Nəticə etibarilə bu ilki qəbulumuzda 125 nəfər bakalavriyat təhsil səviyyəsi üzrə, 375 nəfər magistratura təhsil səviyyəsi olmaqla ümumilikdə 500 nəfər dünyanın 15 ölkəsinə aid 85 nüfuzlu ali təhsil müəssisəsində təhsil almaq imkanı əldə elədi. Və qeyd edərdim ki, bu sayı daxilində 135 gəncimiz dünyanın universitetlər üzrə reyting cədvəlində ilk onluqda yer alan universitetlərdə təhsil almaq hüququ əldə eləmişlər. Ümumiyyətlə, 2024-2025-ci tədris il üzrə proqram iştirakçılarının ən çox müraciət etdiyi ölkə, universitet və ixtisas barədə də istərdim ki, tamaşaçılara məlumat verək. Çünki bilirsiniz ki, həm valideynləri, həm də xaricdə təhsil almaq istəyən, arzusunda olan bizim tələbələrimiz də bu maraqlandırır. Qeyd edeyim ki, dövlət proqramına ilk qəbul 2022-ci ildən, elə sərəncam imzalanan ildən həyata keçirilir və bugünə qədər ən son qəbul xaric mən qeyd edirəm, 752 nəfər dövlət proqramı təhsil almaq hüququ əldə eləmişdir və bu ilki qəbulu da nəzərə alsaq, əlavə olaraq 500 gəncimiz qeyd elədiyimiz kimi dövlət proqramında təhsil alacaqlar. Daha çox 3 il ərzində də təcrübəmiz onu göstərir ki, daha çox gənclərimizin üst tutduğu ölkələr qardaş Türkiyə Respublikası, Böyük Britaniya, Amerika Birləşmiş Ştatları, Niderland Krallığı bu il üstünlük təşkil edən ölkələr sırasında yer alır. Eyni zamanda Çin Xalq Respublikası bu ilki seçimimizdə daha çox tələbələri özünü, belə deyək, universitetlərinə qəbul eləmişdir. Və bununla yanaşı, qeyd eləmək istəyərdim ki, dövlət proqramında ölkənin sosial-iqtisadi inkişafı üçün önəmli olan 15 prioritet ixtisas istiqaməti üzrə qəbul həyata keçirilir və qeyd eləyərdim ki, dövlət proqramında bu il bütün təhsil səviyyələri üzrə qəbul həyata keçirilmiş. Təbii ki, daha çox üstünlük gənclərimiz tərəfindən informasiya texnologiyaları, mühəndislik, dövlət idarə etməsi, statistika verilənlərin təhlili bu ixtisas istiqamətləri bu ilki qəbula daha çox üst tutulmuş ixtisaslardır. Bu ixtisaslar da həm də müasir dövrün tələblərinə cavab verən ixtisaslardır. Çünki daha çox sizin də qeyd elədiyiniz kimi gənclər bu sahəyə ümumiyyətlə meyillidirlər. Turan xanım, digər bir məsələ, siz universitetlərin də adını qeyd elədiniz. Təbii ki, burada daha çox biz müşahidə etdik magistr təhsili ilə bağlı. Amma bakalavr
təhsili də, yəni gənclərin seçimi də onlar da tutaq ki, istəyərlər ki, hansısa universitetdə bakalavr təhsili alsınlar. Burada say necədir? Yəni, mən baxdım burada, sanki bakalavrın sayı ya azdır, ya da yoxdur. Ancaq üstünlük magistr təhsili ilə bağlıdır. Bu barədə də istəyərdiyi məlumat verirsiniz. Nə ilə bağlıdır bu? Qeyd edeyim ki, dövlət proqramı 2022-26-cı illər üzrə olan sərəncamına istinadən qəbul həyata keçirdiyi zaman ümumi müraciət eləyənlərin 400 nəfərə dək kvota nəzərdə tutulur ki, bunun da 80 nəfəri bakalavriyat təhsil səviyyəsi, 320 nəfər isə magistratura təhsil səviyyəsinin payına düşürdü. Ümumiyyətlə, dövlət proqramının məqsədini biz danışsaq, bəllidir ki, ölkəmizin sosial-iqtisadi inkişafı üçün önəmli olan və yüksək ixtisaslı belə deyək, ixtisaslara yiyələnmiş müasir bilik və bacarıqlar əldə edən gənclərin təhsilinin maliyyələşməsidir ki, bu da gələcəkdə ölkəmiz üçün zəngin kadr potensialının formalaşdırılması deməkdir. Bu baxımdan qəbul hər il, hər iki təhsil səviyyəsində qeyd edeyim ki, həyata keçirilmişdir və bu ildə kvotada demək olar ki, nəzərdə tutulan hər iki təhsil səviyyəsi üzrə kvota tamlıqla doldurulmuşdur. Ümumiyyətlə, burada qaydalar necədir? Tələbələr özləri müraciət edirlər, tutaq ki, hansısa universitetdə təhsil almaq üçün, hansısa ixtisas üzrə öz təhsillərini davam etdirmək üçün müraciət edirlər yəni sizə xaricdə təhsillə bağlı? Tamamilə düzgün qeyd edirsiniz. Dövlət proqramının məqsədi təhsilin, gənclərin xarici ali təhsil müəssisələrindəki təhsilinin maliyyələşməsi deməkdir. Burada hər il Elm və Təhsil Nazirliyi tərəfindən ictimaiyyətə universitet və ixtisasların siyahısı açıqlanır ki, həmin gənclərimiz o siyahını rəhbər tutaraq xarici ali təhsil müəssisələrindən qəbul sənədi əldə edirlər və qəbul sənədi ilə yanaşı hər təhsil səviyyəsi üzrə tələb olunan sənədlər var ki, onları da toplayaraq qəbul açıq elan olunan zaman onlar sənədlərini elektron qaydada müraciət edirlər. Və sənədləri təbii ki, uğurlu təqdim edən namizədlərim üçün növbəti mərhələlər olan müsahibə və nəticə itibarilə müsabiqə mərhələsi həyata keçirilir. Mən qeyd eləyərdim ki, doktorantura təhsil səviyyəsi, bu bizdə ilk dövlət proqramı çərçivəsində maliyyələşdirilən təhsil səviyyəsi deyil. Cənab Prezidentin sərəncamı ilə 2019-23-cü illər üzrə olan ali təhsilin beynəlxalq rəqabətliyinin artırılması istiqamətində dövlət proqramı idi ki, bizim o müddət ərzində 284 doktorant dünyanın nüfuzlu ali təhsil məsələlərində təhsil almaq hüququ əldə etmişdir. Hazırda tələbələrimiz təhsillərini davam etdirirlər və proqramın artıq məzunları da var ki, ölkənin nüfuzlu yerli ali təhsil məsələlərini onlar qayıdaraq çalışırlar və ölkəmizə töhfə verirlər, bu istiqamətdə də dəstək göstərirlər. Və yeni 2025-ci ildən etibarən isə mən qeyd elədiyim kimi 3 təhsil səviyyəsi üzrə qəbulun həyata keçirilməsi nəzərdə tutulur. Eyni qayda ilə tələbələrimiz xarici ali təhsil müəssisəsindən qəbul əldə etdikdən sonra proqrama müraciət edə bilirlər. Ümumiyyətlə, Turan xanım, proqram iştirakçıları hansı mərhələdən keçdilər? Yəni, onlar müraciət elədilər. Mərhələlər nədən ibarət oldu? Biz adətən qəbul, müvafiq qaydaların tələblərinə uyğun olaraq tədris semestrdən öncə, tədris başlamazdan öncə 6 ay qabaq proses başlayır. Müvafiq proqrama müraciət üçün elan Elm və Təhsil Nazirliyinin və Dövlət Proqram İdarə Etmə Qrupuna aid olan sosial media hesablarında ictimaiyyətə açıq olur. Tələbələrimiz, namizədlərimiz proqrama müraciət edirlər. Müəyyən sənədlər, tələb olunan sənədlər var az öncə qeyd elədiyim kimi. Onlardan ən vacib xarici ali təhsil müəssisəsinin və ixtisasının sözü gedən siyahıda yer almaqla qəbul sənədi olmalıdır. Onlar elektron qaydada müraciətlərini təsdiqləyirlər. Sənədlərini tələb olunan şəkildə təqdim eləmiş namizədlərlə 3 ekspertin iştirakı ilə burada Elm və Təhsil Nazirinin nümayəndəsi, Dövlət Neft Fondunun nümayəndəsi və sahə üzrə ekspertin iştirakı ilə müsahibə həyata keçirilir. Müsahibədə keçid balı 40 baldır. Müsahibəni uğurla keçən namizədlərimiz isə mövcud proqramda kvot olduğuna görə müsabiqə mərhələsinə keçid edirlər. Və bu ilki təcrübəmizi qeyd edək ki, dünyanın ən yaxşı universitetlərini təhsil alacaq gənclərimizin sayı kvotaya münasibətdə daha çox idi. Sadəcə bizim 500 nəfəri
hər iki təhsil səviyyə 500 nəfərin maliyyələşməsini həyata keçirmə imkanımız olduğu üçün bizim müsbət nəticə əldə etmiş namizədlərimiz yenə deyim, ehtiyat siyahısındadır. Ha, onlar gələn ilə müraciət eləyə bilərlərmi? Təbii ki, kimlər ki, programda ilkin bu qəbul və yaxud hər hansı bir qəbulda müsbət və yaxud müsabiqədə uğur qazanmayıbsa, bu demək deyil ki, onlar müraciət eləyə bilməz. Təbii ki, hər onlar müraciət eləyə bilərlər və bizim təcrübəmizdə olub ki, birinci ili müsbət nəticə olmayan namizəd növbəti ildə yenə də şansını dənəyib və müsbət nəticə əldə edib. Turan xan, bildiyiniz kimi bir tələbənin təkcə təhsil xərcləri deyil, burada onun həm yaşaması və yaxud da ki, təhsildən sonraki mərhələsi üçün də təbii ki, maddiyyat lazımdır. Ona görə də dövlət proqramı təqaüdçülərin hansı xərclərini ödəyir? Çünki bu tamaşaçılara da maraqlıdır. Tutaq ki, bir valideyn uşağı xaricdə gedib təhsil alacaq. Bilmək istəyirlər ki, bura təkcə təhsil xərcləri daxildir. Çünki onların qidalanması da var və digər xərclər var. Bunlar da bura daxildir mi, yoxsa yox? Çox düzgün qeyd edirsiniz, bu daha çox maraq doğuran sualdır. Çünki dövlət proqramında qeyd elədiyimiz kimi məqsədi təhsilin maliyyələşməsidir. Mən qeyd elərdim ki, xeyr, burada yalnız təhsil xərci deyil, təhsillə əlaqəli bütün xərclər dövlət proqramı çərçivəsində maliyyələşdirilir. Belə ki, onların universitetlə əlaqəli təhsil xərcləridir, yaşadıqları xarici ölkədə onların aylıq təqaüd xərcləridir. İl ərzində beynəlxalq nəqliyyat xərcləri qarşılanır və təbii ki, orada viza ilə əlaqəli hər hansı bir xərc varsa, o da dövlət proqramı çərçivəsində maliyyələşdirir və tələbələrimizin sığorta xərcləri də dövlət proqramı çərçivəsində maliyyələşdirilir. Və sonra onlar təhsillərini başa vurandan sonra iş məsələsi də sizə daxildir mi, yoxsa yox, bu fərdidir? Qeyd edeyim ki, tələbə artıq dövlət proqramı iştirakçısı adını almış hər bir şəxslə, Elm və Təhsil Nazirliyinin iştirakı ilə hər iki tərəf olmaqla müqavilə imzalanır. Müqavilənin şərtinə uyğun olaraq təhsilini uğurla bitirən hər bir gəncimiz ölkəyə geri qayıdır və ölkəmizdə 5 il əmək fəaliyyəti ilə məşğul olması öhdəliyi üzərinə götürür. Yəni, bu da onlara sizin yaratdığınız növbəti bir şansdır, deyə bilərikmi belə? Tələbələrimiz təhsillərini uğurla bitirib qayıtdıqdan sonra onlar 5 il müddətində əmək fəaliyyəti ilə məşğul olmalıdırlar və bu istiqamətdə dövlət proqramı idarə etmə qrupu olaraq biz təşviq edici tədbirlər həyata keçiririk və bunu da vurgulamaq istəyərdim ki, artıq 130-dan çox məzunumuz təhsillərini uğurla bitirərək ölkəyə qayıtmış və bugünkü gündə demək olar ki, onların hər biri işləyirlər və ülkəmizin müvafiq qurumlarında aidiyyat üzrə sahələrdə çalışırlar. Son olaraq soruşmaq istərdim. Proqram iştirakçılarından gözləntiləriniz nələrdir? Dövlət proqramının iştirakçılarından gözləntimiz, başlıca gözlənti ondan ibarət ki, onlar təhsilləri müddətində tamlıqla gücü təhsillərinə verməlidirlər. Çünki müvafiq maliyyələşmə qaydalarında da belə bir bənd yer alır ki, onlar təhsillərində hər hansı bir kəsir mövcud olarsa, çünki onlar hər semestr ərzində sənədlərini təqdim edirlər, uğurlarına dair izləmə olur və aidiyyatı üzrə ödəmə həyata keçirir onların maliyyələşməsi. Onlar çalışsınlar ki, bu kəsir yaranmasın, elə olduğu təqdirdə maliyyələşmə dayanır. Təbii ki, onlar kəsir aradan qaldırandan sonra bərpa etmək mümkün olur. Əsas gözləntimiz odur, təhsillərini uğurla başa vursunlar, xarici ölkələrdə Azərbaycanı layiqincə təmsil eləsinlər və uğurları davamlı olsun və qayıtsınlar Azərbaycana və Azərbaycanda ölkəmizin kadr potensialının zənginləşməsində birbaşa tövbə vermiş olsunlar. Təşəkkür edirəm sizə, Turan xanım, çox sağ olun. Xatırladım ki, studiyada qonağım Dövlət Proqramı İdarə Etmə Qrupunun rəhbəri Turan Topalova idi. Biz Turan xanımla xaricdə təhsili barədə danışdıq.